Qlobal müdafiə texnologiyaları hakatonuna start verilib. Beynəlxalq tədbirin açılış mərasimi keçirilib. Mərasim COVID-19 pandemiyası şəraitinə uyğun onlayn formada təşkil olunub. 4-6 dekabr tarixini əhatə edəcək Qlobal müdafiə texnologiyaları hakatonu Azərbaycanda ilk dəfə Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzinin və New Space şirkətinin təşkilatçılığı ilə keçirilir. Biz müdafiə texnologiyaları sahəsində, informasiya təhlükəsizliyi sahəsində yeni innovativ həllərin, yeni ideyaların aşkara çıxarılması və onun həyata keçirilməsi üçün bir platforma yaradırıq. Məqsəd nədir bu işdə? Bilirsiniz, bu il Ali Baş Komandanın rəhbərliyi ilə 2-ci Vətən müharibəsi zəfərlə başa çatdı və bu müharibədə Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatın özü müasir texnologiyaların tətbiqinin necə şərtlə vacib olduğunu üzə çıxartdı, ortaya çıxartdı və Azərbaycan bugünə qədər müxtəlif sahələrdə öz modelini ortaya qoymuşdu. Bu vətən müharibəsi sahəsində nəinki ərazi bütövlüyümüz təmin olundu, əlbəttə bu bizim bir nömrəli vəzifəmiz idi. Eyni zamanda hərb elmində, hərb sahəsində yeni bir Azərbaycan modelini ortaya qoydu. Bugün ən inkişaf etmiş orduların hərbi ekspertləri bu müharibəni təhlil etməkdədir Azərbaycan təcrübəsini. Azərbaycan təcrübəsi modeli nədən ibarətdir? Müharibə döyüş əməliyyatlarında müasir texnologiyaların tətbiqi, onların bir-birlə uğurlu inteqrasiyası və koordinasiyasını həyata keçirmək və bu texnologiyalardan istifadə etmək bacarıqlarını ortaya qoydu Azərbaycan. Onlayn formada təşkil olunacaq hakatonda mülki şəxslərin müdafiəsi, informasiya təhlükəsizliyi və rəqəmsal təbliğat mövzuları diqqət mərkəzində olacaq. Həmçinin müdafiə texnologiyaları ilə bağlı innovativ arxitektura və proqramların tətbiqi, bu istiqamətdə əməkdaşlıqların artırılması məsələləri müzakirə ediləcək. Tədbirin əsas məqsədlərindən biri də Qarabağ həqiqətlərini dünyaya çatdırmaqdır.